Aziz Azərbaycan Türk milləti və sevgili Araznews müxatəblərim, başqa bir həftənin analizi proqramında hamınızı xoş gördük. Bu proqramda keçən günlərdə Azərbaycanımızı yasa boğan, millətimizi yasa boğan bir xəbərin haqqında danışmaq istəyirik. Daha doğrusu bir xəbəri biraz açıb analiz eləmək istəyirik. Bildiyiniz kimi keçən günlərdə Təbrizdən Məşədə gedən bir qətar nə yazık ki bir qəza keçirdi və bu qəzada 50-dən artıq vətəndaşımızı itirdik. 50-dən artıq vətəndaşımız hayatını əldən verdi. Və 150-dən artıq insanımız yaralandı və bir çoxu ağır, bəziləri daha yüngül yaralanmalara və məsdumiyyətlərə məruz oldular. Öncəliklə həyatını itirən vətəndaşlarımıza Allahdan rəhmət diləyirik və ailələrinə, xanivadələrinə Allahdan səbr diləyirik və yaralılara da acil şifalar diləyirik. İnşallah ki, bir an öncə ən tez zamanda sağlıqlarına qavuşsunlar. Bu qətar məsələsinə əlbəttə ki, neçə zaviyədən yaxınlaşmaq olar, neçə zaviyədən baxmaq olar. Birinci zaviyə budur ki, gerçəkdən bu qətar qəziyyəsi çox önəmli və böyük bir qəziyyə idi. Dünya miqyaslarında baxdığımız zaman bir qətar hadisəsində ki, orada 200-ün üstündə insan yaralanır və ya həyatını itirir. Dünyada səs salan və dünyada bilinən bir hadisədir. Genelde belədir ki, umumiyyətdə belədir ki, belə bir hadisə yaşandığı zaman ilk saatlarda mərbutə vəzir, indi yol vəziri olsun, nə bilim daşımacılıq vəziri olsun, vəzir rahı tərabəri hala İranda deyilir, ilk saatlarda istifa verməlidir. Və dövlətin ən üst necə deyirlər, yürütmə, icraı məqamları ki, ola rəis cümhur müaxizəyə tabi tutulmalıdır. Nə yazık ki, biz görürük İranda belə bir şey olmur. Vəzir istifa vermir. Rəis cümhur odur ki, gərək müaxizəyə tabi tutulmur. Elə bir sadə və qol məruf baş sağlığı pəyamı ilə, sadə bir təsliyyət pəyamı ilə olayı geçişdirirlər və gətirirlər olayı bağlayırlar bir neçə karməndə. Məsələn, İranda Rəcanın, Rahani dövlətinin rəisi istifa verdi. Bəli, əlbəttə ki, istifa verməli idi. Amma burada əsas müsəbbib olan, əsas sorumlu olan vəzirdir. Vəzirdir ki, gərək istifa versin və kabinədir ki, gərək üzr istəsin və ən qısa zamanda bütün zərərləri, bütün təzminatları yerinə gətirsin. Mütəəssifanə İranda tüm hər şey dünya standartlarının altındadır. Heç bir şey dünya standartlarına uymur. Mütəəssifanə görürük ki, bunlar da əncam tapmır. Vəzir nə tənha istifa vermir. Bəlkə görürük, neçə gündür vəziri istizah eləməyə çalışırlar. Məclisdə vəziri istəyirlər ki, gətirsinlər, sual soruşsunlar. Məclisdə bu vəzir cavab versin. Və bu imzaların toplanması hardasa çox çətin bir qəziyyəyə dönüşür. Ölkədə dünya çapında bir qəza olubdur, bir hadisə olub, bir təsadüf olub. 200-ün üstündə burada hayatını itirən və yaralanan insan var. 70-80 dənə məclisdə ki, İranın məclisində 290 millət vəkili var bu arada. 70-80 dənə imza hələ bu dəqiqəyə qədər yığılmayıbdır və çətinliklə bu imzalar yığılır. Burada bu sual insanın ağlına gəlir ki, bu 290 millət vəkili niyə bu imzaları vermirlər? Daha bir ölkədə nə gərək ola, necə bir hadisə gərək yaşana ki, bir vəziri rahı tərabəri istizah olan? Acaba bu millət vəkilləri nə üçün belə təəllül eləyirlər? Yoxsa bu
Məsələn, bu Qətər hadisəsi bir İsfahanda, Şirazda Allah eləməsin, biz razı deyil oradakı insanların da burnundan, birinin burnundan qan gələ. Amma acaba bu Qətər hadisəsi İsfahanda və ya Şirazda olsaydı, təbəatı birbəli olardı? Bilmirəm, yəni çox düşündürücüdür. Yəni 290 millət vəkilindən istizah üçün imzanın toplanmaması çox düşündürücüdür. Və hətta mən belə düşünürəm ki, əgər bu qəza Allah eləməsin, məsələn Bəlutistanda olsaydı və ya İranın bir ərəb bölgəsində olsaydı, bu 80 imzanın belə toplanmasında çətinlik çəkiləcəkdi. Və bu da nə yazıq ki, İranda Fars toplumunun mərkəzgəra, mərkəziyyətçi cərəyanların sümüklərinə və iliklərinə işləyən ırqçı və özünü üstün görən zehniyyətdən qaynaqlanır. Biz arzu edərdik ki, elə ilk saatlərdə vəzir istizah versin, əgər o öz görəvini, vəzifəsini bilməyib, istifa verməyib, ən azından məclisdə rahatlığından bir istizah zəminəsi yaranardı. Görürük ki, onunla belə nə yazıq ki, çətinlik çəkilir. Türk fraksiyonunun sözdə 100-ə yaxın üzvü var, amma 70-80 imza çətin toplanır. Bəlkə elə bu fraksiyona bu özü bir imtihan idi, bir sınav idi ki, bu ləhzəyə qədər nə yazıq ki, çox da başarılı bir nəticə olmayıbdır bunların zaviyyəsindən. Burada ayrı bir məsələ ki, yenə gündəmə gəlir. Əslində bu qəziyyə ilə doğrudan da mürtəbit olmasa, dolaylı şəkildə mürtəbitdir. O da Azərbaycanda və qeyri-fars millətlərin ümumi olaraq, qeyri-fars toplumların, coğrafiyaların İran içindəki ümumi olaraq orada yatırılan yatırımlar, orada qoyulan sərmayə quzarlıqlarla ilgili və elə onun içində də Azərbaycanın yollarının və dəmir yollarının və asfalt yollarının vəziyyətidir. Mütəəssifanə görürük ki, elə bu Qətər hadisəsindən danışırıq. İlk gənə əqlə gələn suallardan biri Ərdəbilin və Urmiyanın dəmir yollarıdır. İllərdir ki, bu Urmiyanın və Ərdəbilin dəmir yolları gündəmdədir. Büdcə ayrılır, çəkilmir, o büdcə hara gedir, bəlli olmur, sonra ayırmırlar, deyirlər, ayırmışdıq, olmadı, pul çıxmadı, yetişmədi. Hakəza Təbrizin metrosudur ki, bu da elə dəmir yolları şeyinə girir. Mənim yadıma gələndən də Təbrizə metro çəkilir, metro işlənir, hələ də metro işlənir, hələ də işlənəcək, bəlli də deyil. Bir ara dedilər, vaqonlar getdi İsfahana. Havada, bəlli deyil yəni. Hakəza Azərbaycanın asfalt yollarının vəziyyətidir və onun başında Əhər-Təbriz yoludur. Həftə yoxdur, bəlkə gün yoxdur ki, Əhər-Təbriz yolundan bir təsadüf, bir qəza xəbəri gəlməyə və haradasa Əhər-Təbriz yolu İranın ölüm yolu, Caddi Mərg adı ilə məruf olub və artıq yəni bütün sosial mediada Əhər-Təbriz yolu bu adla geçir. Caddi Mərg deyilir, ölüm yolu deyilir. Yəni, bu qədər ayrımcılıq, bu qədər təbiz gerçəkdən həm bir tərəfdən üzücüdür, həm bir tərəfdən insanı kədərə boğur. Bir tərəfdən də bais olur, amil olur ki, insan bir daha düşünsün və görsün ki, bizim millətimizin başına nələr gəlir. Bu qoyulan sərmayələrdir, bu yatırılan sərmayələrdir, bu qabağa aparılan projələrdirlər ki, Azərbaycanda yollar və dəmir yolların, əlbəttə bu sadəcə yollar və dəmir yollarda keçərli deyil, bu amuzışda da belədir, behdaşda da belədir, məxsusən sənayədə, məxsusən və məxsusən sənaye səngində də belədir. Fərhən, kültür, siyasətdə bunları ki, əslən heç danışmağa gərək yoxdur. Amma üçün Qətər qəziyyəsindən söhbət açılmışdı. Lüzumlu gördük ki, elə bu 3-4 dənə ana maddə ki, da bunu hamı bilir. Ərdəbilin dəmir yoludur, Urmiyanın dəmir yoludur, Təbrizin metrosudur, Əhər-Təbriz yoludur. Yəni, bunlar Azərbaycanda
ulaşım, necə deyərlər, tərabəri və müsafirbəri sisteminin başlıca problemləridir ki, illərdən bəri də danışılır, hələ də danışılır və bəlli olan hələ də danışılacaq. Və bunun üstünə də gəlirik, görürük ki, bir dənə də belə bir hələ Azərbaycan coğrafiyasının eşiğində Simnanda bir dənə bir qəza yaşanır və onun bu qəzadan dolayı bir vəzirin sorğu-suala çəkilməsi, vəzir ki, öz vəzifəsini bilmir. Bu da hər halda İrana və Xavərmiyanəyə, üçüncü dünya ölkələrinə xas bir şeydir. Xob, olub-olub nə olar? Mənim günahım nədir? Qətarın ranəndəsinin günahı idi. Belə bir şey yoxdur. Mədəni dünyada, birinci dünyada belə bir şey yoxdur. Vəzir öz vəzifəsini bilmir. Qalır millət vəkillərinə, qalır məclisə. Orada da ki, görürük, imzaların toplanmasında bu qədər çətinlik çəkilir. Yəni, məsələ, 290 millət vəkili niyə istəməzlər bir vəziri istizah eləmək üçün? Burada 200 nəfər insanın canı söz konusudur. Niyə bu 290 millət vəkilinin yəni 200-ündən çoxu, 210-220-si istəməzlər istizah üçün imza versinlər? Yəni, nə yazıq ki, İranın siyasi və yürütmə icraiyyə sisteminin nə qədər işləməz və nə qədər çürük olduğunun ən bariz göstərgəsidir və onun kənarında da ona müzaəf olaraq qeyri-fars millətlərə və onların başında Azərbaycan Türk millətinə uygulanan bir təbiz və ayrı seçkilikdir ki, Kənədə millətimiz bunu çox yaxşı düşünüb, çox yaxşı qəzavət eləməlidir bunu, beynində analiz eləməlidirlər bu məsələləri. Bir daha bu Qətar hadisəsini, Qətar təsadüfünü millətimizə başınız sağ olsun deyirik. Bütün canını itirən vətəndaşlarımıza rəhmət diləyirik, ailələrinə səbir diləyirik və yaralılara acil şəfalar diləyirik. Və beləliklə də başqa bir analiz proqramına son verib sizi qadir və mütəal Tanrıya tapşırırıq. Hələlik.